Gerek her bir vatandaş öz vatanına göre, öz milletine göre, öz halkına göre milli gurur hissi geçirsin. Azerbaycanlı olmaktan fəxr etsin. Biz öz milli mənəvi dəyərlərimizlə fəxr etməliyik. Bizim milli mənəvi dəyərlərimiz əsrlər boyu xalqımızın həyatında formalaşıbdır. Yaşayışında formalaşıbdır. Xalqımızın fəaliyyətində formalaşıbdır. Milli mənəvi dəyərləri olmayan millət həqiqi millət, həqiqi xalq ola bilməz. Azərbaycan xalqının milli mənəvi dəyərləri ən əsas bizim müqəddəs kitabımız Quran-ı Şərifdə öz əksini tapıbdır. Ancaq bundan yanaşı Azərbaycanın mütəfəkkir insanları, mütərəqqi insanları, Azərbaycanın böyük şəxsiyyətləri, Azərbaycanın hörmətli siyasi və devlət xadimləri, böyük el mədəniyyət xadimləri Azərbaycan xalqının milli mənəvi dəyərlərini yaradıblar.